Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh. Əziz müsəlman bacı və qardaşlar. Cəlilabad rayonu Musallı kəndində yerləşən İmam Zaman adına məscid bu gün ciddi şəkildə əsaslı təmir ehtiyac duyur. Vaxt keçdikcə bu müqəddəs məkan köhnəlmiş, bəzi hissələri yararsız hala düşmüşdür və ibadət üçün tam əlverişli deyil. Bu məscid təkcə bir bina deyil, bu insanların ibadət etdiyi, uşaqların dini tərbiyə aldığı müqəddəs bir ocaqdır. Onun yenidən bərpası hər birimiz üçün böyük savab və axirət qazancıdır. Peyğəmbərimiz Məhəmməd sələvatullah buyurur ki, kim Allah üçün bir məscid tikərsə, Allah da onun üçün cənnətdə bir ev tikər. Gəlin bu savablı işdə birlik olaq. Az da olsa öz töhfəmizi verək. Unutmayaq ki, edilən hər bir kiçik yardım belə Allah qatında böyük dəyərə malikdir. İmkanı olan hər kəs aşağıdakı kart vasitəsilə dəstək ola bilər. Allah etdiyiniz bütün xeyirxah əməlləri qəbul etsin. Bu işdə zəhməti keçən hər kəsdən Allah razı olsun. Həqiqətən, bu cür xeyirli işlər cəmiyyətimiz üçün çox dəyərlidir. Xahiş edirik, bu elanı paylaşaraq daha çox insana çatdıraq. Beləliklə, bu savabdan başqalarının da faydalanmasına vəsilə olaq. Düşünürəm ki, hər birimiz bu cür gözəl addımlara dəstək olmalıyıq.